Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. İran səfiri Seyid Abbas Müsəvvi Azərbaycanın baş nazirinin müavini Şahin Mustafayev ilə görüşüb. Bu barədə İranın Azərbaycandakı səfirliyi məlumat yayıb. Bildirilib ki, görüşdə bölgədəki cari dəyişikliklər, xüsusilə də Azərbaycanla Ermənistan arasındakı sərhəd bölgəsindəki yeni vəziyyət və Qoruz-Qafan yolunda yeni nəqliyyat şəraiti və digər əlaqəli mövzular müzakirə olunub. Ukraynada saxlanılan Maqsud Mahmudov Azərbaycana təhvil verilib. 2020-ci ilin yanvar ayının 10-da Cinayət Məcəlləsinin 178.3.2 dələduzluq, küllü miqdarda ziyan vurmaqla törədildikdə maddəsi ilə Daxili İşlər Nazirliyi tərəfindən beynəlxalq axtarışa verilən Mahmudov Maqsud Soltanoğlu bu il iyul ayında Ukrayna Respublikası ərazisində tutulub. Bu barədə Baş Prokurorluq və Daxili İşlər Nazirliyi birgə məlumat yayıb. Qeyd olunub ki, o sentyabrın 18-də Ukraynadan Azərbaycana gətirilib. İstintaqa təhvil verilib. Şuşa şəhərində Milli Musiqi Günü keçirilib. Üzeyir Hacıbəylinin heykəlinin ucaldıldığı parkda baş tutan tədbirdə Fikrət Əmirov adına mahnı və rəqs ansamblının Xalq Çalğı Alətləri Orkestri ifasında Üzeyir Hacıbəyli, Vasif Adgözəlov, Süleyman Ələskərov və digər bəstəkarların ifaları səsləndirilib. Xalq artisti Mənsur İbrahimov, əməkdar artistlər Qoçaq Əskərov, Anar Şuşalı, Nərgiz Kərimova, Arzu Əliyeva və digər ifaçılar milli musiqi sənətimizin əsrarəngiz nümunələrini təqdim ediblər. Konsert proqramı Qarabağ şikəstəsi ilə başa çatıb. Minatan bölmələri hədəflərə döyüş atışları yerinə yetirir. 2021-ci ilin döyüş hazırlığı planına uyğun olaraq Azərbaycan ordusunun Minatan bölmələri ilə keçirilən intensiv döyüş hazırlığı məşğələləri davam edir. Müdafiə Nazirliyindən verilən məlumata görə məşğələlərdə batareyanın atəş mövqeyini tutması və komanda müşahidə məntəqəsinin açılması tapşırıqları icra olunur. Minatan qurğuları tələb olunan vaxt çərçivəsində atış vəziyyətinə gətirilir. Planlı və plandan kənar hədəflərə döyüş atışları yerinə yetirilir. Təlimə cəlb olunan şəxsi heyət hədəfləri sərrast atəşlə məhv edir. Ermənistanda 20-dən çox etirazçı saxlanılıb. Ermənistanın paytaxtı İrəvanda dövlət müstəqilliyinin 30-cu il dönümü münasibəti ilə keçirilən tədbirlərə etiraz olaraq miting keçirilib. Miting polis tərəfindən dağıdılıb. Nəticədə etirazçılarla polis arasında toqquşma baş verib. Etirazlarda iştirak edən 20-dən çox insan saxlanılıb. Qondarma rejimin bayrağını silən polis kimdir? Qoruz-Qafan yolunun Şurnuq kəndi ərazisindən keçən zolağa nəzarət edən Azərbaycan polisi burada hərəkət edən avtomobilin üzərindəki Qondarma Respublikanın Qondarma bayrağını elə yerindəcə süngü ilə qazıyıb. Sosial şəbəkələrdə yayılan məlumata görə, həmin görüntülərdə avtomobilin üzərindən Qondarma bayrağı silən Orxan adlı polis əməkdaşı olub. Azərbaycan polisi süngü ilə həmin Qondarma bayrağı sildikdən sonra Qarabağ Azərbaycan deyərək sürücünü yola salıb. Təhlükəsizlik üzrə ekspert İlham İsmail, Rus sülh məramlarının komandanı Rüstəm Muradovun verdiyi müsahibə barədə öz fikirlərini kanalın içlə bölüşüb. Ekspert bildirib ki, sülh məramların bölgədə qalma müddəti 5 ildir. Əgər tərəflər razı olarsa, bu müddəti uzatmağa ehtiyac qalmayacaq və Rus sülh məramlarının nəzarətində olan ərazilərdə də təmir bərpa və quruculuq işləri həyata keçirilməli olduğunu və sülh məramların ərazidən çıxarılaraq keçmiş məcburi köçkünlərin yerləşdirilməli olduqlarını qeyd edib. Ətraflı müsahibəni izləyək. Bu 5 ildə onsuz da davam edəcəkdir. Növbəti 5 ildə də tərəflərin belə onun sözünə belə çıxdı ki, razılıqları var. Hərçənd ki, biz bilirik ki, qanun belə deyir, qanunda budur ki, biz o 5 illik müddətin, birinci 5 illik müddətin bitməsinə 6 ay qalmış tərəflərdən biri etiraz edərsə Rusiya sülh məramlarının fəaliyyətinə, missiyasına son verilə bilər. Təbii ki, biz indi demək istəmirik ki, Rusiya ilə belə deyək ki, qılınc-qılınca dayanaq, amma işimizi elə görməliyik ki, Rusların qarşısında, Rusiyanın qarşısında öz imzaladıqları sənədə hörmət etməklərini əsaslandırmalıyıq. Ən birinci erməni silahlı birləşmələr çıxmalıdır. İkinci bizim qaçqınların yerləşməsi olmalıdır. Qaçqınların yerləşməsi üçün qaçqın gedib
boş sahədə gedib dayansı deyir ki, ya xaraba qalmış Xocalıda oldu deyir ki, biz orada gedib tikinti işləri görməliyik, abadlıq işləri görməliyik, müəyyən işlər görməliyik. Ondan sonra əhali ilə bərabər dövlət strukturlarımız da gəlməlidir. Və biz bu məsələni artıq rəsmi mövqeyi bildirməliyik. Rəsmi mövqeyi bildirmədikcən düşmən və onun havadarı tamam başqa havalar oxumağa başlayıb. Özünüz də görürsünüz ki, zaman keçdikcə Ermənistanda psixoloji o gərginlik azalır. Böhrandan demirəm çıxırlar, böhranda hələ də qalırlar. Həm iqtisadi, həm siyasi, həm hərbi böhranda qalırlar. Amma hər halda bu 8 noyabrdan, 10 noyabrdan sonraki vəziyyət deyil. Artıq seçki keçiriblər, yeni hökumət formalaşdırıblar, müəyyən bir addımlar atmaq istəyirlər, bizə beynəlxalq təzyiqi artırmaq istəyirlər. Siz öz gördünüzmü ki, Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri xanım Linli Treys açıq şəkildə bildirir ki, yox, Qarabağ məsələsi bitmir ki, Qarabağın status məsələsi həll olunmalıdır. Özü də bunu Minsk qrupu həll eləməlidir. Yaxşı ki, bizim Xarici İşlər Nazirliyinin mətbuat xidməti buna kəskin cavab verdi. Və həqiqətən də o cavab çox kəskin idi, normal idi ki, burada siz Azərbaycanın ərazisi ilə bağlı olaraq hər hansı bir qərar qəbul edə bilməzsiniz. Məsələni, sizin dedikləriniz məsələni uzatmağa xidmət edir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 19-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 18-21, gündüz 25-28 dərəcə isti, Bakıda gecə 18-20, gündüz 25-27 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 45-40% olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Dağlarda duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-21, gündüz 29-34 dərəcə isti. Dağlarda gecə 5-10, gündüz 13-18 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.